balacadır, oyunumuz daha da artırır, azarkeşləri var. Aras Prasmerskin çox istəyir, çağırmadı sənin yerinə, nə ilə bağlıdır? Hə, mən onun fikrindən də belə bir qərar verir. Hazır idin mi bu gün getməyə, oynamağa? Hə, mən həmişə hazıram milli üçün. Çağırsalar, deyir, həmişə canla başlayır. Futbolçular Neftçidə bəziləri hazırdırdı, məsələn, mən hazırdırdım. Öz fikir, deməkçisi qardaş, mən nə deyə bilərəm? Çingiz Abdullayev necə, tanıyırsan Çingiz Abdullayev? Əlbəttə tanıyır. Kim bildir? Azərbaycanın ən gözəl şairlərindən. Yazıçılarla yazıb. Nə oxumusam romanlar, məlumatım var. Bilirəm ki, o yəni ki 29 milyon kitabı satdırdı. Yəni böyük. Amma oxumamsan da özün. Xeyr, oxumam. Romanların adını da bilirsən. Romanların adını. Evet. Normal insan və normal cavab verir. Və şey də aktual məsələdir. Gələcəkdə oxuyaram.